Novruz Gəncəli 12 sentyabr 1921-ci ildə Bakının Maşdağa kəndində dəmirçi İsmail Zəbrihin ailəsində anadan olmuşdur. 8 yaşında olarkən atasını itirən Novruz Gəncəli böyük qardaşı Qulam Hüseyin Sadıqovun himayəsində yaşamışdır. Qardaşı Qulam Hüseyin Sadıqov və anası Hacı Zeynalabdin Tağıyev adına toxuculuq fabrikində işə düzəlmiş. Novruz Gəncəli isə həmin fabrikin nəzdində olan 63 saylı orta məktəbdə ibtidai təhsil almışdır. Bir müddət sonra Qulam Hüseyin Sadıqovun təcrübəsi nəzərə alınaraq Gəncədəki fabrikə göndərilmişdir. O, orada baş mühəndis vəzifəsini icra etmişdir. Beləliklə, Sadıqovlar ailəsi 1929-cu ildə Gəncəyə köçmüşdür. Novruz Gəncəli Gəncə şəhər 3 saylı beynəlmiləl orta məktəbində təhsilini davam etdirmişdir. Lakin 1938-ci ildə qardaşı Qulam Hüseyin Sadıqov vəfat etmişdir və ailənin bütün qayğıları Novruz Gəncəlinin üzərinə düşmüşdür. Buna baxmayaraq Novruz Gəncəli məktəbi bitirdikdən sonra 1939-cu ildə Bakı Dövlət Universitetinin Filologiya fakültəsinə daxil olmuşdur. Novruz Gəncəli təhsil aldığı dövrdə 1939-1940-cı illərdə kitabxanada Azərbaycan şöbəsinin müdiri, 1940-1941-ci illərdə isə İncəsənət Muzeyində ekskursiya rəhbəri kimi fəaliyyət göstərmişdir. Universitetin ikinci kursunda oxuyarkən əyani şöbədən qiyabiyə keçirilərək 1941-1943-cü illərdə Lerik rayonunun bir neçə orta məktəbində müəllim kimi çalışmış və məktəb müdürü vəzifəsinə qədər yüksəlmişdir. 1943-1946-cı illərdə Bakıda dövlət təhlükəsizliyi orqanlarında məsul vəzifələrdə çalışan Novruz Gəncəli 1946-1949-cu illərdə Azərbaycan Yazıçılar İttifaqının Natəvan klubunda da çalışıb. 1950-1960-cı illərdəki Zaman Kəsiyində müxtəlif vaxtlarda Ədəbiyyat qəzetinin redaksiyasına tənqid şöbəsinin müdürü, Azərbaycan Gəncləri qəzeti redaksiyasında ədəbi işçi, Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin təbliğat və təşviqat şöbəsində isə təlimçi kimi fəaliyyət göstərib. Novruz Gəncəlinin Odlu Ürəklər adlanan ilk kitabı 22 yaşında işıq üzü görüb. Sonraki illərdə Unudulmaz Günlər, Şeirlər, Dalğalar, Mənim Mahnılarım, Üç Dost və digər ümumilikdə 14 kitabı nəşr olunubdur. Novruz Gəncəli 19 oktyabr 1995-ci ildə Bakı şəhərində vəfat etmiş və Maşdağa qəsəbəsində Pirşəhid qəbirstanlığında dəfn edilmişdir.